İmam-ı Cəfər Sadıq əleyhissalamdan da hədis Usul-ü Kafi 2-ci cild 252-ci səhifədə. İmamdan hədis nəql olunur ki, həzrət buyurur, Qala inna azimel əcr, ləma'a azimel bəla. İnsan nə qədər imtihan çox olarsa, Tanrı insanı nə qədər imtihan edərsə, onun savabı daha çox olar. İmam buyurur, Əcrin və mükafatın böyüklüyü və onun çoxluğu imtihanın böyüklüyü və çoxluğu iladır. Və ma əhəbbəllah qovmən illə ibtəlahum. Allah istədiyi qovmü, istədiyi bəndəsini imtihana çəkər və imtihana çəkməsi ilə onun savabını və əcr və mükafatını artırar.